İndi mən hardan keçim də, yəni. Bəli, indi evdən işə qədər olan yolu çəkəcəm. Hansı yollarla məktəbə gedib çıxıram. Başladıq. Evdən çıxmışam. Daha doğrusu həyətdən də çıxmışam. Yol budur. Uzun incə bir yol. Əlimdə bir dənə zapaz ayaqqabı, ehtiyat ayaqqabı da çünki bu ayaqqabılarla məktəbə gedib çıxmaq qeyri-mümkündür. Hələ ki, elə yağışdan bir-iki gün keçib normaldır hələ ki yollar. Bu normal vəziyyətdir də, yəni. Təbii ki, bu yolla palçıqlıqla yox, otluqla gedirəm ki, maksimum dərəcədə ayağım, ayaqqabım az çəklənsin. Onsuz bir dənə götürmüşəm, məktəbdə dəyişirəm həmişə. Yəni yoxsa onu təmizlə bitməz. Deyəsən gün çıxacaq. Uşaqda da hər tərəf ağappaq olub. Gəldik, çıxdıq yolun ən pis vəziyyətdə olan hissələrindən birindən. Mən hala ilə dedim ki, Allaha xoş gəlsin. Nəsə, ən salamatı bir tərəfə keçməkdir. Buradan da biraz sürüşə gedəcəyik, amma gedək neyini. Artıq məktəbə azalmağına, amma məcburam ki, belə palçıqlığın içini giydim. İndi mən hardan keçim də, yəni. Ya oradan, ya buradan. Məcburam ki, buradan paltıra bataraq keçim. Bu məktəbdir. Artıq görünür, nəhayət ki. Normalda yol budur, amma otluqla gedək ki, ayağımızın paltığı biraz təmizlənsin. Bəli, asfalt yola gəlib çıxa bildik. Ta oralardan gəlmişdim. Gəldim, çatdım məktəbə. Yola çıxana qədər biraz belə çətinlik yaşayıram. Hələ dediyim kimi də yağışdan 2-3 gün keçib. Bu normal vəziyyətdir. Normalda, yəni yağış təzə yağanda yerlər daha bərbad vəziyyətdə olur. Keçilməz vəziyyətdə olur da. Hələ yağış suları biraz